Salamlar. Xalcan YouTube kanalına hoş gelmişsiniz. Bugünləri blinçik formasında olan dadlı bir qəlyanaltı hazırlayırıq. Ərzaqlarla tanış olun. Alaçı pişmiş toyuq əti, Holland pendiri, markov, biber, soğan, xama və lavaş. Bu ərzaqları 2 ədəd böyük lavaş bəs edir. Ərzaqların ölçü və qədəri videonun altında açıqlama hissəsində yazılmışdır. İstəyən olsa mini yumru lavaşlardan da istifadə edə bilər. Evimizdə lavaş var idi deyə onu hissələrə bölərək belə istifadə etdik. İstənilən çəkilmiş ət yerinə qov didilmiş lətdən istifadə edə bilərik. Bu blinçiklərin içliyini hazırlayırıq. Toyuğu alaçı pişirdikdən sonra ayrı qaba alırıq. Daha sonra soğançı hazırlayıb içərisinə markov və biberi əlavə edirik sırasıyla. Başlayaq hazırlamağa. Bütün ərzaqları bacardığımız qədər balaca edirik. Soğanları da eyni. Soğanın pişdiyi müddətdə biz markovları rəndədən keçiririk. Markovları da qazana əlavə etdikdən sonra o pişdiyi müddətdə biz biberi doğrayırıq. Biberləri də incə doğrayıb tavaya əlavə edirik. Tərəvəzləri əlavə etdikdən sonra alaçıya olan toyuğu da əlavə edib hamısını birlikdə bişiririk. Duz istiotu unutmayaq, istəyənlər pul biber də əlavə edə bilər. Sıra çatdı Holland pendirinə. Burada 2 növ pendiri vardır. Həmişə qarışdırdıqda daha dadlı olurlar. Göründüyü kimi bütün ərzaqlar balacalaşıb və pişiblər. Bir-birlərinə dadları çıxıb. İndi Holland pendirini və 2 yemək qaşığı xamanı əlavə edirik. Olur super. Holland pendirinin bu yemeği necə qat tutduğunu təsəvvür edə bilməzsiniz. Lavaşların içinə doldurmağa keçir. İstəyənlər uzun soğ formada, siqara böyrək kimi istəyənlərsə blinçik formasında edə bilərlər.
hazırdır keçiri qızartmağa. İftara yaxın hazırlasanız yaxşı olur, yoxsa yeməyin ətrindən dayanmaq olmur. Çox dadlı olan və hamının bəyənəcəyi blinçiklər hazırdır. Artıq videonun sonudur. Videonu bəyənib kanala abunə olduğunuza görə təşəkkür edirəm. Hello.